Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aziz dostum, güzel insan, sənətkar, bugün seni dəyişdirdim. Sənət dünyası, dostların, seni sevenler, alen seni itirdi. O kadar şen, nikbin, qeyri-adi bir insan idin ki, zarafatlarımız, deyib gülməyimiz, Sumqayıt teatrından indiyə qədər heç yadımdan çıxmır, Ramiz. Axşam azın məlumatına görə bu sözleri xalq artisti Afaq Bəşir qızı sosial şəbəkə hesabında yazıb. Sənətçi bildirib ki, xalq artisti Ramiz Novruzun xəstəliyindən sağalacağına böyük ümid edirmiş. Bircə onu deyə bilərəm ki, Allah sənə rəhmət eləsin, dostum. Allah o dünyanı versin, yerin cənnət olsun. Sən mənim üçün çox ağır iki oldun. Çox inanırdım ki, şəfa tapacaqsan. Tamaşaçı, səhnə, dostların, nə də alən səndən doymadı. Səni həddindən ziyadə çox sevən balalarına necə təsəlli verəcəyik, Ramiz? Nə deyə bilərəm ki, yerin cənnət olsun, qəbrin nurla dolsun. Həyatda ən böyük arzum Allah Cavidana kömək olsun ki, sənin yolunu davam etdirə bilsin. Amin. Qeyd edək ki, ağır xəstəlikdən əziyyət çəkən aktyor 67 yaşında dünyasını dəyişib. Xalq artisti Qurd Qapısı qəbrəstanlığında dəfn olunub. Allah rəhmət eləsin.